Bakının mərkəzi küçə və prospektində asfalt örtüyü yenilənir. Bütün hərəkət iştirakçılarının diqqətinə çatdırmaq istəyirik ki, mart ayının 25-dən 26-sına qədər Neftçilər prospekti və Zərifə Əliyeva küçələrində təmir işlərinin aparılmasını nəzərə alıb, mümkün qədər şəxsi minik nəqliyyat vasitələri ilə həmin ərazidə hərəkət etməkdən çəkinsinlər. Daha çox ictimai nəqliyyata üstünlük versinlər. Qurum rəsmisi həmçinin bildirib ki, asfalt örtüyünün dəyişdirilməsi martın 25-dən 26-sı axşam saatlarına qədər davam edəcək.